Ölkə ərazisində müşahidə olunan yağıntılı hava şəraiti mayın 18-i axşama dək davam edəcək. Bəzi yerlərdə şimşək çıxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çıxacağı, dolu çəkəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimal olunur. 18 axşam saatlarında yağıntılar tədricən kəsiləcək. Bakıda və Abşeron yarımadasında da mayın 18-i günün birinci yarısında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Şimal-şərq küləcək. Havanın maksimal temperaturu 15-18 dərəcə isti olacaq.